Salam, mənim adım Banudur. Mən Bakıdanam. Ailəliyəm, iki övladım var. Memaram və işimi çox sevirəm. Mən uğurlu qadınam və arzularım üçün mübarizə aparmışam. Həyat çoxlu seçimlərdən ibarətdir və seçimlərimiz bizi arzularımıza doğru aparmalıdır. Bu yolda çətinliklər az deyil, amma onların öhdəsindən gəlmək üçün mənim gənc xanımlara bir neçə məsləhətim var. Təhsil alın. Bütün maneələrə rəğmən mütləq təhsil dalınca gedin və biliklərinizi daima artırın. Təhsilli qadın həyatın çətinliklərini daha rahat aşır. Sevdiyiniz peşəni seçin. Daim üzərinizdə işləyin və seçdiyiniz sahədə peşəkar olun. İnsan sevdiyi işlə məşğul olanda xoşbəxt olur və o zaman karyerası uğurlu alınır. Sevərək evlənin. Evliliyə ciddi yanaşın. Evlənəcəyiniz insanı yaxşı tanıyın. Onunla dəyərlərinizi müzakirə edin. Ailə qarşılıqlı sevgi və hörmət əsasında qurulmalıdır. Müzakirə edin. Hər ailədə söz-söhbət olur. Mübahisə zamanı səbirli davranın. Məsələni müzakirə etməyi bacarın. İstəklərinizi təmkinlə ifadə edin və qarşı tərəfi dinləyin. Analığınızı planlaşdırın. Ana olmaq gözəldir, amma məsuliyyətlidir. Sizin və övladınızın sağlam gələcəyi üçün ən doğru zamanı və şərtləri yalnız siz bilirsiniz. Övladınızla dost olun, onu dinləyin, istəklərinə və fikirlərinə hörmət edin. Ətrafdakıların övladınızı çərçivələrə salmasına imkan verməyin. Özünüzə vaxt ayırın. İstirahət vaxtınızı səmərəli və maraqlı keçirin. Hər kəsin şəxsi zamana ehtiyacı var. Səsinizi ucaldın. Küçədə və ya ictimai nəqliyyatda sizi narahat edən varsa, açıq etiraz edin. Kömək istəyin, polisə şikayət edin. Susmaqla sizi narahat edəni cəsarətləndirməyin. Fəal olun. Sosial və ictimai məsələlərə münasibət bildirin. Həyatınızı ailə və işlə məhdudlaşdırmayın. Cəmiyyətə töhfə verin. Yardım edin. Yaşınızdan və tutduğunuz mövqeydən asılı olmayaraq insanlara yardım etməyə çalışın. Bəzən kiçik bir yaxşılıq bir insanın həyatını tamamən dəyişə bilər. Arzularınıza sahib çıxın. Həyatınızın qərarları ilk öncə sizə aiddir. Gücünüzə güvənin və cəsarətli olun. Özünüzü müdafiə etməyi bacarın. Mənimlə daha yaxından tanış olmaq istəyirsinizsə, Bakılı Banu kitabını oxuyun.